Meştebegede təhsil müəssisələrində ekskursiya. Ekskursiya uşaq bağçasında təhsilin təşkilinin vacib bir formasıdır. Ekskursiyalar uşaqları təbii şəraitdə, mədəni və təbiət məkanları ilə, böyüklərin fəaliyyətləri ilə tanış etməyə imkan verən xüsusi bir məşğələ növüdür. Ekskursiyaların əsas əhəmiyyəti uşaqlarda ətrafdakı həyatla bağlı xüsusi fikir və təəssüratların formalaşmasını təmin etməsidir. Ekskursiyalar zamanı məktəbə qədər uşaqlar dünyanın bütün müxtəlifliyi inkişafı ilə öyrənməyə başlayır, hadisələrin qarşılıqlı əlaqəsini müşahidə edirlər. Ekskursiyalarda əldə olunan biliklər sonrakı işlərdə, gündəlik həyatda, təsviri sənətdə, dizaynda, hekayələrdə, uşaqların işində dərinləşir və möhkəmlənir. Sonda yekun söhbət aparılır. Ekskursiyanın təhsilin təşkili forması kimi mürəkkəbliyi onu yalnız orta və yuxarı qruplarda əl çatan edir. Kiçik yaşlı qrupda ekskursiyalar məktəbə qədər müəssisənin daxilində, onun sahəsində, orta yaş qrupundan başlayaraq uşaq bağçası xaricində aparılır. Ekskursiyaların məzmunu məktəbə qədər müəssisənin işlədiyi proqramla müəyyən edilir. Məktəbə qədər müəssisənin ətraf mühiti, yəni görməli yerlər, mədəniyyət yerləri, kitabxana, teatr, konsert salonu, muzey və s. Təbii mənzərələr, park, meydan, çay, kanal və s. İstehsal müəssisələrinin, atelye, emalatxanalar və s. olması eyni zamanda əhəmiyyətli rol oynayır. Müəllim bitki və heyvan aləminin ən parlaq və maraqlı obyektləri ilə, təbiətdəki mövsümi dəyişikliklərlə, uşaq bağçasının yerləşdiyi əraziyə xas olan kənd təsərrüfatı və digər əmək növləri ilə uşaqların birbaşa tanış olmasını təmin etməlidir. Ekskursiyaların planının və məzmununun hazırlanmasında mövsümlük prinsiplərinin nəzərə alınması, təhsil materialının qavranılmasını, əyanilik və təkrarlanmasını, uşaq təfəkkürünün xüsusiyyətlərinə uyğun biliyin tədricən çətinləşməsini təmin edir, idrak maraqlarının inkişafı üçün əlverişli şərait yaradır. Hər bir məktəbə qədər müəssisədə təbiət, əmək, ictimai və mədəniyyət müəssisələri müəyyən edilir, ekskursiyalarda onlarla tanış olmaq tövsiyə olunur. Ekskursiya marşrutlarının təsviri məktəbə qədər müəssisəsinin metodik kabinetində olur. Ekskursiyaları planlaşdırarkən aşağıdakıları nəzərdə tutmaq lazımdır. Ekskursiya uşaqların həvəsinin, idrak maraqlarının oyanması və inkişafının emosional amilini diktə edən obyekt və hadisələrin ilkin canlı vahid qavrayışını təmin etməlidir. Tanış bir obyekt və ya fenomen haqqında uşaqların fikirlərini genişləndirmək, dərinləşdirmək, ümumiləşdirmək üçün təkrar ekskursiyalar aparılır. Təkrar ekskursiyalar uşağa öncəki ekskursiyalarda müşahidə etdiyi obyekt hadisələrin yeni keyfiyyətləri ilə xüsusiyyətlərini açır. Müşahidə olunan obyektdə, hadisədə nəzərə çarpan və keyfiyyətcə dəyişikliklər baş verdiyi dövrdə təkrar ekskursiyaların planlaşdırılması məqsədə uyğundur. Proqram materialının tədricən çətinləşməsi iki istiqamətdə baş verməlidir. Müşahidə olunan hadisələrin dairəsini genişləndirməklə və eyni hadisələr haqqında bilikləri tədricən dərinləşdirmək və ümumiləşdirməklə.
Hər ekskursiyada təhsil və tərbiyə tapşırıqları vahid şəkildə həll edilməlidir. Buna görə bilik və bacarıqların həcmini planlaşdırmaq hansı hisslərin, münasibətlərin, mənəvi keyfiyyətlərin, estetik təcrübələrin aktivləşəcəyini əvvəlcədən düşünmək lazımdır. Ekskursiyaların 4 əsas hissələri var. 1. Ekskursiyaya hazırlıq. 2. Ekskursiya haqqında məlumatlandırma. 3. Ekskursiyanın keçirilməsi. 4. Ekskursiyanın yekunlaşdırılması. Hazırlıq mərhələsinə müəllimin və uşağın hazırlığı daxildir. Müəllim tərbiyə işlərinin cədvəlində ekskursiyanın mövzusunu təsvir edir, onun proqram məzmununu, keçirilmə vaxtını təyin edir. Bir gün əvvəl müəllim gedilməsi planlaşdırılan yeri araşdırır, obyektlərin vəziyyəti ilə tanış olur, mənimsəniləcək bilik həcmini dəqiqləşdirir, təxmini suallar formalaşdırır, izah ediləcək materialın məzmununu düşünür, şairlərdən, atalar sözləri və kəlamlardan parçalar seçir. Uşaqları hansı marşrutla aparmaq, müşahidə, istirahət, oyun üçün harada yerləşdirmək kimi təşkilatı məsələlər də həll olunur. Uşaqları yaxınlaşan ekskursiyaya hazırlayarkən, onların təhsil fəaliyyətlərinin müxtəlif yayındırıcı amillərinin olduğu xüsusi şəraitdə keçəcəyini nəzərə almaq lazımdır. Ekskursiyanın nəticələri hazırlıq mərhələsində uşaqlarda yaranan psixoloji vəziyyətdən çox asılıdır. Bunun üçün aşağıdakı pedaqoji metod və vasitələrdən istifadə olunur. Ekskursiyada qarşılaşacaqları əşyalar və hadisələr haqqında uşaqlar üçün yeni maraqlı məlumatların heyvanların maskalanma rəngi, təkcə məişət texnikasını deyil, həm də nəqliyyat vasitələrini, trolleybus, tramvayı hərəkətə gətirən elektrik enerjisi haqqında çatdırılması, uşaqların təcrübəsini yenilənmək, muzeyə ekskursiya etmədən əvvəl müəllim uşaqlardan kimin daha öncə muzeyə getdiyini, orada nə gördüyünü, nəyi bəyəndiyi ilə maraqlanır. Uşağın emosional sferasına təsir etmək üçün sənət əsərlərindən bədii əsər, rəsm əsərlərinin reproduksiyalı, musiqili mahnılar istifadə edilməsi, bu da öz növbəsində müşahidə, qavrayış qabiliyyətlərinin inkişafına səbəb olur. Ekskursiyanın gedişi zamanı müxtəlif tədris metodlarından istifadə olunur, lakin aparıcı yeri müşahidələr tutur. Əvvəlcə uşaqlara obyektlə bütövlükdə tanış olmaq imkanı verilir. Birbaşa qavrama bədii söz ilə inkişaf etdirilə bilər. Müəllim özü və ya uşaqlardan biri şeir oxuyur. Müəllim uşaqları obyektin, hadisənin bütövlükdə qavrayışından dərin bilik üçün əsas verən təhlilinə aparır. Bunun üçün fərqli suallardan istifadə olunur. Diqqəti yönəltmək, faktların açıqlanmasını tələb edən, necə adlanır, hansı hissələri, keyfiyyətləri, xüsusiyyətləri var suallar. Təfəkkürü aktivləşdirən, müqayisə, qarşılaşdırma, fərqləndirmə, ümumiləşdirmə tələb edən münasibət və əlaqələr qurmaq üçün suallar. Təxəyyülün fəaliyyətini stimullaşdıran yaradıcı düşüncə tərzi, nəticələr, mühakimələr yürütməyə təşviq edən suallar. Ekskursiyalarda izahatlar uşaqların birbaşa qavradığı şeylərə aid olmalı, qısa, dəqiq olmalıdır. Bəzi ekskursiyalarda əsas tədris metodu söhbət olur. Məsələn, uşaqların ekskursiyada tanış olduqları bir peşə nümayəndəsi ilə,
post işçisi, aşbaz, satıcı, kitabxanaçı, agronom, bələdçi və s. Müəllim əvvəlcədən belə söhbət hazırlayır. Ekskursiya zamanı uşaqların zehni, düşüncə fəaliyyətini dəstəkləmək vacibdir. Bu məqsədlə idrak axtarışını stimullaşdıran metodlardan istifadə olunur. Uşaqlara təklif olunur ki, hiss etdikləri, maraqlandıqları, anlaşılmaz göründüyü şeylər barədə suallar versinlər və ona uyğun şeiri, atalar sözünü, tapmacanı xatırlasınlar. Ekskursiyada uşaqlar yorulanda fasilə vermək lazımdır. Fasilə zamanı oyunlardan istifadə etmək məqsədə uyğundur. Ekskursiyanın sonunda öyrəndikləri, gördükləri ümumiləşdirilir. Bir neçə uşağa xüsusilə maraqlı olan, bəyəndikləri şeylər haqqında danışmaq təklif oluna bilər. Ekskursiyadan sonrakı işlər bilikləri genişləndirməyə, aydınlaşdırmağa, sistemləşdirməyə, ekskursiyalarda yaranan hissləri, münasibətləri gücləndirməyə yönəlmişdir. Bunun üçün aşağıdakı üsullardan istifadə olunur. Ekskursiyadan gətirilən materialların, bu küknar, palıd, qozası, müxtəlif formalı daşlar, yarpaqlar da ola bilər. Düzəldilməsi, dizaynı. Sənət əsərlərinə, kitab, musiqi, mahnı, dekorativ, tətbiqi sənət əşyaları müraciət etmək, onların köməyi ilə ekskursiya təəssüratları artırılır və uşaqlara təklif olunanları birbaşa qəbul etdikləri ilə müqayisə etmək tövsiyə olunur. Kitab köşəsində bizim şəhər, bizim park, meşədə kim yaşayır, şəhərimizin insanları necə işləyir və s. albumların dizaynı. Təbiət köşəsində iş. Modellər, kolleksiyalar, herbarilər hazırlanması. Oyunların təşkili, didaktik, rollu oyunlar və s. Müəyyən bir mövzu üzrə təhsil işinin sonunda aparılan ümumiləşdirilmiş söhbətlər. İndi isə dəyərli tərbiyəçilər, gəlin ekskursiya haqqında qeydləri öyrənək. Ekskursiyalar zamanı uşaqların yaş, maraq və tələbləri nəzərə alınmalıdır. Ekskursiyalar zamanı hava şəraiti nəzərə alınmalıdır. Uşaqların geyimləri nəzərə alınmalıdır, fəslə uyğun. Uşaqların təhlükəsizliyi təmin olunmalıdır. Valideynlərə məlumat öncədən verilməlidir. Hazırlıq mərhələsində. Valideynlər ekskursiyada könüllü şəkildə iştirak edə bilərlər. Valideynlərin təklifləri də nəzərə alınmalıdır. Ekskursiyanın keçirilmə mərhələsində müşahidələr aparılır. Uşaqlar yorulan zaman fasilə verilir. Fasilə zamanı oyunlardan istifadə olunur. Ekskursiyanın sonunda uşaqlar öz təəssüratlarını bölüşürlər. Dəyərli tərbiyəçilər, uşaq bağçalarında aparılan gəzinti və ekskursiyalar haqqında bu qədər. Di salamat qalın.